Salam əziz dostlar ve değerli izleyiciler. Yeni videoda her birini salamlarım ve bugün de maraqlı bir videoyla sizin karşınızdayım. Bugün aslında size söz verdiğim bir mövzu var idi. Yeni bir metodika. Elbette ki bu metodika hakkında bazılarınızın haber var. Sadece ben onun üzerinden müəyyən qədər geniş formatta size izahatlar vereceğim. Videonun axıra qədər izlemeye ve like düyməsinə basmağı unutmayın. Başlayaq. Deməli, ben bura bir cümle yazacağım. İngilizce yazacağım ki, diğer dillerde de rahat şekilde başa düşəsiniz yani. Deməli, baxaq. Burada bir cümle var. Mənim deyəcəyim taktika her gün bir cümle üzerinde çalışma taktikasıdır. Ve bir cümleni incelemeydi ve o cümleni incelədikdən sonra biz ne edəcəyik? Müəyyən Britan alimleri ve diğer alimlerin ümumiyyətlə bu dil öyrənməyinə bağlı maraqlı məqalələrini oxuyanda orada müəyyən qaydalar çıxırdı. Nə bilim günə bir saat məşğul olmanın dil öyrənmə və s. və s. Mən sizə deyəcəyim bu metod ilə siz əgər vaxtınız yoxdursa da günə bir cümlə götürüb işləsəniz 4-5 ay sonra artıq dilin içinə qopmuş olacaqsınız. Bu necə olur? Baxın, mən bura ingilisə yazmışam ki mən hər gün kartonlar, yəni cizgi filmləri izləyirəm. Burada I məndir, watch izləməkdir, faildir. Karton bildiyimiz bu karton movilərdir. Everyday isə hər gün deməkdir. Məsələn, deyək ki, bu cümləni biz incəliyirik və belə qərara gəldik ki, bu cümlədə, yəni bildiyimiz I hissəsi bizim mübtəda hissəmizdə. Bizim xəbərimiz isə nədir? İzləmək, watch. Kartonlar nədir? Bizim nəyləri izləyirəm, objektimizdir. Hər gün nədir? Bizim zaman bildirən bir sözümüzdür. Yəni, baxın, burada bildiyimiz I, mən, watch izləməkdir. Mən hər gün nə izləyirəm? Cizgi filmləri izləyirəm. İndi baxaq, biz bunu incələdik və cümlə incələnməsi budur. Bəs bunu necə praktik edir? Hə, bir cümləni incələdim, 1-15 dəqiqə vaxt getdi, 5 dəqiqə vaxt getdi, qutardım. Xeyr, elə bitirmirsiniz. Üstündən keçdikdən sonra başlayırsınız. Bu formatda cümlələr yaratmağa. Aha, mən hər gün nə izləyirəm? Cizgi filmləri. Məsələn, mən hər gün ay oxumaq nə olar? Gedirəm, əgər dili yeni öyrənirsinizsə, Google Translate atırsınız. Google Translate-i oxumaq məsələn. Read. Mən oxuyuram kitablar hər həftə. Bu formatda necə deyərlər, cümlələr yaradırsınız. Məsələn, ayın yerinə mənim dostum olur. Mənim dostum izləyir nələr, filmlər. Hər saat. Mənim əslində digər dillərdə Norveçdir, İtalyan dildir, Fransız dilində etdiyim və hər gündə damlı olaraq dayanmada etdiyim bir metodika var. Sırf bu metodikadır. Yəni bir cümləni incəliyirəm və həmin cümlənin formatı ilə bağlı dayanmadan cümlələr quram. Yəni burada başqa bir format da ola bilər. Mürəkkəb bir format da ola bilər. Həmin mürəkkəb formatlar üzərindən həm söz ehtiyatımı artırmaq, həm cümlə strukturasını düzgün demək üçün, eləmək üçün, yəni düzgün cümlə qurmaq üçün bu formatı sınamanız mütləq lazımdır. Ümid edirəm ki, bəzilərin üçün yeni, bəzilərin üçün yeni deyil. Amma ümid edirəm ki, hər biriniz üçün faydalı bir video oldu. Əgər elədirsə, like düyməsinə basın və bunu dostlarınıza paylaşın. Çox sağ olun.